Piyələnmə cərrahi zamanı günümüzdə ən çox rast gəldiyimiz suallardan və bu sualların da çox effektiv cavablarından yaranmış maraqlı məqamlardan biri də ideal bariatrik cərrahi əməliyyat varmı? Bugün bariatrik cərrahi əməliyyatlar 3 qrupa bölünür. Qida alınmasını əngəlləyən əməliyyatlar, qidanın sorulmasını və mənimsənilməsini azaldan əməliyyatlar və hər ikisinin bir yerdə tətbiq olunur əməliyyatlar. Qısa olaraq hər bir əməliyyat haqqında qısa bir məlumat vermək istəyirik. Bunlardan birincisi, bugünkümüzdə ən aktiv tətbiq etdiyimiz əməliyyatlarından biri mədə kisiltmə əməliyyatlarıdır. Mədə kisiltmə əməliyyatları bugün dünyada da ən çox gündəmə gələn əməliyyatlar siyahısındadır. Nədən? Çünki təsəvvür edin ki, bir mədə boru şəklində kiçildilir və mədənin bütün hissəsindən az da olsa, yəni istər fundal hissəsindən, istər antral, istər cismindən az da olsa qalır. Məsələ bundan ibarətdir. Daralmış bir boru təsəvvür edirsiniz, 1,1-1,3 mm civarında, yəni 11-13 mm-də borunun içərisindən qida kütlələrimiz keçir və pasiyentin bu zaman əsas mədən balacadır, mən az yedim, doydum deyil, mədənin fundal hissəsindən sintez olunan qrelin hormonunun, hansı ki bu bizim patoloji iştah hormonumuzdur, bunun olmaması nəticəsində bu pasiyentlərin normal şəkildə araqlamasına gətirib çıxarda bilir. Bu, günümüzdə ən aktiv tətbiq elədiyimiz əməliyyatlardan biridir. İkinci qrup əməliyyatlar mədə şuntlama əməliyyatları, yəni bunlara bypass dediyimiz qida sorulmasını da əngəlləməklə yanaşı olaraq eyni zamanda qida almasını da əngəlləyən bir əməliyyatlar qrupudur ki, bunlar da aktiv şəkildə kimlərdə tətbiq olunur? Bədən kütlə indeksi 50-nin üzərində olan, yəni həddindən çox piyələnməsi olan insanlarda və eyni zamanda əgər şəkərli diabeti varsa, qida rejimində, qidalanma alışqanlığında şirniyyat və ya alkoqollu yüksək kalori dəyəri yüksək olan mayi qidalara önəm verən insanlarda şuntlama əməliyyatları ilk dəfə nəzərə çarpan və ilk sırada düşünülən bir əməliyyatlardır. Bugün biz iki müqayisəli xəstə, yəni danışıqlarımızın qısa müqayisəsini verək canlı olaraq. İki müqayisəli xəstə müşahidə edək. İki xəstə gəlib, ikisi də 130 kg, 140 kg, 140 kg-lıq iki xəstə gəlib isə. Birinin şəkərli diabeti var, insulin rezervləri bitirməyib, yəni ikinci şəkərli diabeti, digərinin yoxdur. Bir şəkərli diabet olan xəstə mütləq və seçim olaraq, mütləq və mütləq ilk növbədə qastrik bypass dediyimiz mədə şuntlama əməliyyatlarının gündəmə gətirməliyik. Söz yox ki, burada xəstənin yaşı, yanaş gedən xəstəliklərinin vəziyyəti, uşaq və ya həddindən çox yaşlı olması nəzərə çarpan faktorlardan biri olmalıdır. Bunu nəzərə almalıyıq, amma birinci növbədə mədə şuntlama əməliyyatını düşünməliyik. Digər xəstə isə əgər şəkərli diabet yoxdursa, ikinci şəkərli diabet yoxdursa, artıq bu zaman mədə kisiltmə əməliyyatları belə effektlidir. Və ya bir xəstə gəlib 120 kg, bir xəstə gəlib 200 kg-sa, artıq biz mütləq və mütləq 200 kg-lı xəstələr mədə şuntlama əməliyyatını, yəni onun normal çəkilərini bir əməliyyatla qovuşmasından ötürü mədə şuntlama əməliyyatları, yəni malabsorptiv əməliyyatlar haqqında düşünməliyik və bu əməliyyatları həyata keçirməliyik. Bugünkü çıxışımızın yekun olaraq bu cümləni demək istəyirəm. İdeal bariatrik cərrahi əməliyyat yoxdur. İdeal bariatrik cərrahi əməliyyat pasiyentin tibbi durumuna, yaşına, cinsinə, yanaş gedən xəstəliklərinə və onun qidalanma rejiminə bağlı olaraq seçilən düzgün əməliyyat o pasiyentin ideal bariatrik əməliyyatı sayıla bilər və bu zaman artıq bunu biz seçə biliriksə və o pasiyentdə bu əməliyyat tətbiq edə bilirsə, o zaman bizim gördüyümüz hər zaman yüksək nəticə əldə edib, yüksək uğur qazanacaqdır.